Əziz kanal izləyiciləri, Qəbələdə padobyekt ev satılır. Bax, bu görmüş olduğunuz restoranı misal çəkim sizə. Bu restoran illik 5000 manat icarəsi var. Bura maşınların səsindən də eşitmək olmur. Bura Qəbələnin girişidir. Və o kuruqdan gedən yol Bakı, Balakən, Zakatala magistral yoludur. O kuruqdan Qəbələnin içərisində bu birinci girişidir. Girişdən girən kimi, bu da Zərifə Əliyeva parkı. Və bu gördüyünüz restoran, məsəl üçün, deyək ki, bununla üzbəüz. Bax, bu ev satışda olan. Deməli, giriş isə, bax, təqribən bax, bu hissədən o evin sonuna doğru olan bu enlikdədir. Yəni, yol tərəfə uzunluğu elə də çox deyil. Yəni, buradan o tumbaya qədərdir. Amma arxası uzanır. Torpaq sahəsi 5 sotdur. İçərisindəki bu evin birinci mərtəbəsi tam təmirlidir. İkinci mərtəbəsi padmayaqdır. Amma yəni yerləşmə yerinə görə bura mən deyərdim ki ən gözəl yerdir. Burada hostel tikmək olar, otel tikmək olar. Yəni harda nə yaratsam burada qəşəng pula gedəcək. Çünki quruqdan əgər o tərəfdən baxsaz, quruqdan Malabar restoranına qədər orada obyekt olması qeyri-mümkündür. Zərifə Əliyevə parkıdır. Burada bu obyekt daha sonra evlər başlayır. Bu hissədə isə bu evi əgər alan adam burada qəşəng bir dənə obyekt düzəldə bilər, hostel eləyə bilər, restoran eləyə bilər. Kimə necə uyğundursa düzəldə bilər. Bunun qiyməti təklif olunur 260 min manat start. 260 min manata təklif olunur. Maraqlananlar bizlə əlaqə saxlaya bilər.